Lənkəran Zona Baytarlıq Laboratoriyasının müdiri İqtidar Teymurov bildirir ki, son zamanlar quşlar arasında xəstəliklər çoxalmaqdadır ki, bunların da 90% bir-birinə bənziyir. Buna görə də əhali həmin xəstəlikləri ayıra bilmir. Onları yalnız mütəxəssislər aşkar edə bilir. Hal-hazırda vətəndaşlar ancaq bizə müraciət edirlər. Quş tələbatı ilə əlaqədar bizə müraciət edirlər. Quşlardan ancaq parazit xəstəliklər çox olur, teniyalar çox olur. Ən çox rakiniya olur, askarida olur və başqa askarida retkilərdən teniyalar çox olur. O teniyalarda parazit quşu iflic edir, kanallarını, ayaqlarını, başında əsmalar yaradır, zıllarında dəyişiklik yaradır. Yəni, bunu demək istəyirəm ki, yəni bu xəstəliklər daha çox olur. Müsahibimizin sözlərinə görə baytarlığa müraciət edənlər bildirirlər ki, bütün dərmanları vaxtı-vaxtında yerinə yetirdikləri halda heyvanlar tələf olur. Halbuki bizim araşdırmamızdan məlum olur ki, quşlar sadəcə adi parazitlər tərəfindən tələf olublar ki, bu da vətəndaşa böyük ziyan vurur. İqtidar Teymurov qeyd etdi ki, quş təsərrüfatı ilə məşğul olan insanlar heyvanları vaxtı-vaxtında bəzi yolxucu viruslara qarşı peyvəndəməlidirlər. Mən vətəndaşlara müraciət edib demək istəyirəm ki, quşlar arasında indi hal-hazırda müəyyən peyvəndlər də aparılmalıdır. Ən çox Newcastle xəstəliyi, yəni tavan xəstəliyinə qarşı peyvənd aparılmalıdır. Peyvənd olunmamış quşlar heç vaxtı sağından gələcəkdə, heç vaxtı səmərə əldə edə bilməyəcəksən. Çünki istənilən vaxtı həmin xəstəliyə yoluxmuş olar və yoluxmuş quşlar da qısa vaxt ərzində tələf olunmuş olurlar. Ona görə hər bir vətəndaş birinci növbədə sağ baytar həkimlərinə müraciət eləsinlər. Quşlar arasında tavan xəstəliyinə qarşı, yəni Newcastle xəstəliyinə qarşı peyvəndi keçirmiş olsunlar. Bəzi ölkələrdə yayılan quş qripi xəstəliyinin ölkəmizə keçmə ehtimalına gəlincə, bu barədə Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq İdarəsindən bildirilib ki, Azərbaycan quş əti və quşdan hazırlanan məhsulları yalnız Türkiyə, ABŞ, Braziliya, damazlıq yumurtanı isə İran, Türkiyə və Balqaristandan idxal edir. Buna görə də İtaliyada yayılan quş qripi virusu Azərbaycan üçün heç bir təhlükə törətmir. Baytarlıq xidməti artıq beynəlxalq epizodik bürodan bu virus barədə, o cümlədən onunla mübarizə üzrə təlimatlar əldə edib. Günay Əlizadə, Vüsal Yaqubov, Xəbər Xətti.